Sübh tezden birisi çıxır rastına. İlk sözü o olur gəlirdirinə. Deyir, salamlaşaq müstəcəb olsun. Qoy dəysin əlimiz kişi əlinə. Erkəndən dəm vurur o kişilikdən. Bilinmir o kişi, odur yoxsa mən. Bəzən düşünürəm, olur da hərdən. Kişilik də düşür naş əlinə. Hər əldə yüngüllük ağırlıq olur. Hansına tuş gəlsən, qismət də odur. Uduzan uduzur, udan da udur. Əllər çarədir mi müşkül əlinə? Boşa yaranmayıb bu yer, bu səma. Ona da var tapan bir pürçüm, əmma. Kimsəyə əl verib kişilik umma. Çox da yazılıbdır yaz əlinə. Baxırsan üzünə kişidir sanki. Dünənki bir başqa ayrı indiki. Hər kişi görünən kişi deyil ki. Qaş alıb məlhəmdən çəkib çilinə. Qadın var kişidən qeyrətli mətin. Kişilik bəzəyir daxilin çölün. Qeyrət üçün gözündə heç nədə ölüm. Qurban eləsin saçı telinə. Nəyin var qəlbində üzdə də olsun. Kişi kimi kişi ya qadın olsun. Təki qeyrətini Allah qorusun. Ey dəysin əlimiz kişi əlinə.